xəbərləri. Azərbaycandakı seçki öncəsi mühit tənqid edilib. Qeydiyyatından imtina olunan GHT-lər aksiyalara başlayacaqlar. Vətəndaş aldadılaraq evinin əlindən alındığını bildirir. İyulun 30-unda ELS Araşdırma Mərkəzi seçkilərdə qadınların fəallığının artırılmasında beynəlxalq təcrübənin tətbiqi layihəsinin təqdimatını keçirib. Tədbirdə qeyd edilib ki, layihə qadınlara ictimai və siyasi həyatda layiq olduqları yerləri tuta bilmələri üçün yardım etməyi nəzərdə tutur. Daha sonra seçkilərdə qadınların iştirakı ilə bağlı statistik rəqəmlərə istinad edilib. Bildirilib ki, 2004-cü ilin bələdiyyə seçkilərində 21 min namizədin cəmi 3,4%-ni qadınlar təşkil edirdisə, 2009-cu ilin bələdiyyə seçkilərində qadın namizədlər bütün namizədlərin 27%-ni təşkil edib. Son bələdiyyə seçkilərində 4074 nəfər qadın bələdiyyə üzvü seçilib. Onlardan 406-sı bələdiyyə sədridir. Parlament seçkilərinə gəlincə isə deyilib ki, 2005-ci ildə 212 qadın deputatlığa namizəd kimi qeydə alınıb, onlardan 15 nəfər deputat seçilib. Sonradansa Milli Birlik Hərəkatının lideri Lalə Şövkət Hacıyeva mandatdan imtina etməklə parlamentə 14 xanım deputat daxil olub. Tədbirdə çıxış edənlərin qarşıdakı parlament seçkiləri öncəsi siyasi mühitə dair də müxtəlif iradları olub. Belə ki, bir qism iştirakçılar Azərbaycanda deputatları xalqın yox, yüksək vəzifəlilərin seçdiyini deyib. Bir qism isə ölkədə seçki mühitinin antidemokratik olduğunu və normal seçki mühitinin yaradılması ümumi mübarizə aparılmağını zəruri sayıb. Qeydiyyata alınmayan qeyri-hökumət təşkilatları şəbəkəsi iyulun 30-unda reportyorların azadlığı və təhlükəsizlik institutunun mətbuat mərkəzində iclas keçirib. İclasda bütün QHT-lərin dövlət qeydiyyatına nail olmaq məqsədi ilə mübarizənin gücləndirilməsi haqqında qərar qəbul edilib. Şəbəkədə 37 qeydiyyata alınmayan QHT birləşir. Ədliyyə Nazirliyi müxtəlif bəhanələrlə bu təşkilatları qeydiyyata almaqdan imtina edir. Onlar arasında hətta 40 dəfə dövlət qeydiyyatından imtina olunan QHT-lər də var. Bu, Azərbaycanda hakimiyyətin müstəqil vətəndaş cəmiyyəti institutlarının inkişafında maraqlı olmaması ilə əlaqədardır. QHT-lərə Dövlət Dəstəyi Şurasının rəhbəri Azay Quliyev dünən şəbəkə üzvləri ilə görüşdə Ədliyyə Nazirliyinin işlərinə müdaxilə edə bilməyəcəklərini və problemləri qanunla müəyyən edilmiş qaydada həll etməyi məsləhət görüb. Bugünkü iclasda çıxış edən QHT rəhbərləri qeyd ediblər ki, Ədliyyə Nazirliyi adətən təqdim edilmiş sənədləri düzəliş üçün qaytarmaqla qeydiyyat prosedurunu uzadır. Amma nəhayət hətta heç bir problem qalmadıqda belə yenə də qeydiyyatdan imtina edir. Rəsmi məlumatlara görə Azərbaycanda 25 minə yaxın qeydiyyatlar keçib ki, bu da Hindistanda 5 dəfə azdır. Freedom House-un məlumatına görə ölkədə 1400 QHT qeydiyyatdan keçib, onlardan təxminən 150-si real fəaliyyət göstərir. Belə ki, tədbirdə Şəbəkə Vətəndaş Cəmiyyətinə Dəstək Şurasından çıxmaq və müstəqil qurum kimi fəaliyyət göstərməyə başlamaq haqqında qərar qəbul edilib. Bu məqsədlə qeydiyyat probleminin həlli üçün ilkin addımlar müəyyən edilib. Bu addımlar sırasında QHT-lərin qeydiyyat prosedurunun sadələşdirilməsinə nail olmaq üçün müxtəlif aksiyaların keçirilməsi, kütləvi şəkildə məhkəmə prosesləri, təşəbbüsləri və s. daxildir. İyulun 30-unda Azərbaycan İnsan Hüquqları Evində vətəndaş Solmaz Abbasova evinin qanunsuz satılması və Ruhi Xəstə oğlunun bir sayılı Ruhi Xəstəxanada döyülərək şikəst edilməsi ilə bağlı mətbuat konferansı keçirib. O bildirib ki, həyat yoldaşının ölümündən sonra ona pul lazım olduğu üçün rəfiqəsinin həyat yoldaşı Cabir Hüseynovdan 3000 ABŞ dolları məbləğində pul alıb və bu pulun müqabilində evini ona kirayəyə verib. Abbasova qeyd edib ki, Hüseynov ona güya kirayənin sənədləşdirilməsi ilə bağlı kağıza imza attırıb və daha sonra bu imzalardan alqı-satqı üçün istifadə edib. Ruhi xəstə olan oğlum Emin Abbasovun adından evin satılması üçün razılıq sənədi hazırlanıb və bu sənədə Cabir Hüseynovun qızı Aynura Hüseynova imza atıb, deyə Abbasova vurğulayıb. O həmçinin bildirib ki, 2005-ci ildə Sabunçu rayon məhkəməsinin qərarı ilə evi ona qaytarıblar və 9 ay müddətində həmin evdə yaşayıb. Lakin apellyasiya məhkəməsi həmin qərarı ləğv edib və Ali Məhkəmədə bu qərarı qüvvədə saxladıqdan sonra evi yenə də onun əlindən
alıblar. Sənədlərin saxtalaşdırılması və dələduzluq maddələri ilə Baş Prokurorluqda cinayət işi açıldığını qeyd edən Abbasova, Cabir Hüseynovun rüşvət müqabilində bu işə mane olduğunu bildirib. Abbasova evsiz qaldığı üçün xəstə oğlunu bir sayılı ruhi xəstəxanaya yerləşdirildiyini, lakin onun burada işgəncələrə məruz qaldığını da bildirib. Belə ki, o xəstəxananın 6-cı şöbəsinin müdürü Solma Səmədovanın ondan hər ay rüşvət tələb etdiyini də bildirib. Evi əlindən alındığına görə gecələr Qaraçuxurdakı qəbristanlıqda qaldığını vurğulayan Abbasova prezidentdən kömək istədiyini bildirdi. Mən xarici ölkələrin səfirlərindən, prezidentdən və onun xanımından kömək istəyirəm. Qışı da qəbristanlıqda keçirə bilmərəm. Buna görə də ya mənə kömək etsinlər, ya da ki, Ermənistandan sığınacaq almaq üçün müraciət edəcəm. Mən deyirəm, mənimki ancaq ölməkdir, biz intihar edirik artıq oğlumdan. Aclıq elan edirik.